axşamınız xeyir olsun. ATV Xəbərin saat 18-i olan buraxılışını təqdim edirik. Studiyada Aydan Şəxəliyevadır. Gələn il əmək pensiyalarının orta aylıq məbləğinin 8% artımı proqnozlaşdırılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya, Əmək və Sosial Siyasət, Səhiyyə, Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitələrinin birgə iclasında çıxışı zamanı deyib. Nazir qeyd edib ki, gələn ildən yaşa görə əmək pensiyası da bu ilin sonuna gözlənilən göstəricidən çox olacaq. Pensiya sistemi üzrə ana parametrlərimiz bundan ibarətdir ki, əmək pensiyalarının orta aylıq məbləğini növbəti ildə biz 531 manat və ya cari illə müqayisədə 8% çox proqnozlaşdırırıq. Yaşa görə əmək pensiyalarının orta aylıq məbləğini isə 569 manat və ya 2024-cü ilin sonuna gözlənilən göstəricidən 8% çox proqnozlaşdırırıq. Cari ilin sonuna gözləntimiz odur ki, əmək pensiyalarının orta aylıq məbləği 494 manata, yaşa görə əmək pensiyasının orta aylıq məbləği isə 527 manat olacaqdır. Növbəti ildə 8%-lik artıq pensiyaçılarımıza daha əhatəli dəstək təqdim ola biləcəkdir.